İki günü 30 ilə sığdırmağı bacardıq. 44 günlük vətən müharibəsindən 6 ay sonra Şuşada, Cıdır düzündə keçirilən 2 günlük möhtəşəm Xarı Bülbül Festivalı qələbəmizin simvolu oldu. Bu festival dünyaya sülh mesajı verməklə yanaşı, dünya folklorunun təbliğində mühüm rol oynadı. Ölkəmizdə yaşayan müxtəlif azsaylı xalqların musiqiçiləri ifaları ilə dünyaya Azərbaycanın hər kəsin vahid vətəni olması mesajını verdi. Bütün bu amillər ölkəmizin multikultural cəmiyyət olduğunu bir daha təsdiqlədi. Azərbaycanın böyüklüyü bir də ondadır ki, biz gələcəyə baxmağı və digər xalqlarla birgə yaşamağı bacarırıq. Azərbaycanda 30'dan çox azsaylı xalqlar yaşayır. Azərbaycan dünyada yeganə bir dövlətdir ki, dini və mədəni müxtəlifliyin harmoniyasını yarada bilir. Tolerantlıq xalqın yüksək mədəniyyətinin təzahürüdür. Əgər Azərbaycan xalqının yüksək mədəniyyəti olmasaydı, Xarı Bülbül Festivalı bəlkə də əmələ gəlməzdi. Bütün dünyaya bir de beyan eledi ki, Azerbaycan sivil devlettir. Azerbaycan'da yaşayan bütün halklar azaddır. Azerbaycan'da yaşayan bütün halklar öz inançlarına, milli menevi değerlerine, esirlerden beri koruyup saklamış medeniyetlerine hemşe sadirdiler. Bu, həm də Prezident İlham Əliyevin milli mənəvi dəyərlərimizə verdiyi yüksək dəyərin göstəricisidir. Azərbaycan bir tərəfdən öz torpağını, mədəniyyətini, tarixini yaşatmaq əzmində olduğunu, digər tərəfdən isə bütün dinlərə eyni münasibət bəsləyərək, multikultural dəyərlərə, tolerantlıq nümunələrinə hörmətlə yanaşıb, dünyaya örnək olmağa nümayiş etdirir. Biz, yahudilər də təsəvvür edin ki, 20 əsrdən çoxdur ki, biz Azərbaycandayıq. Bu əsrlər boyu nə milli mənəvi dəyərlərimizi, nə də əsrlərdən bəri qoruyub saxladığımız adət-ənənələri biz onları daha da zənginləşdirmişik. Ona görə də Azərbaycan modeli, Azərbaycan tolerantlıq mühiti bütün dünyaya indi bir örnəkdir. Dünyanın 20'dən çox universitetleri bu da Azerbaycan modelini öğrenir. Azerbaycan'da yaşayan bütün halklar bütün ömürleri boyu sülh, eminamanlık, kardeşlik şəraitinde yaşayıp, yaşayır ve yaşayacaklar. 21 il susan Xarı Bülbül bundan sonra heç vaxt susmayacaq. Hər il bu festivalda səslənən Azərbaycanın görkəmli nümayəndələrinin, eləcə də ölkəmizdə yaşayan müxtəlif xalqların musiqiçilərinin ifaları Şuşaya, Cıdır düzünə səs salacaq.